Dəyərli izləyicilərimiz, bugün sizlərə Xocalıda doğulub böyüyən və bu torpaqlar uğrunda son nəfəsinə dək mübarizə aparan milli qəhrəmanımız Əlif Hacıyevdən danışacağam. Videoda səsləndirilən yazı Kaspi Az saytından götürülüb. Əlif Hacıyevin erməni mənfurları ilə mübarizəsi hələ Qarabağ müharibəsindən öncə başlamışdı. Xocalıda sahə müvəkkili işlədiyi vaxtlarda bir çox cinayətlərin üstünü açır, hər dəfə erməniləri ifşa edirdi. 1953-cü il iyunun 24-də Xocalı şəhərində dünyaya göz açıb. Hələ orta məktəbdə oxuyarkən həmişə anasına Mehdi Hüseynzadə kimi Sovet İttifaqı qəhrəmanı olacağından bəhs edir. Amma bilmir ki, Sovet vətəndaşları olan Rus və erməni hərbi birləşmələri tərəfindən atılan güllə onun həyatına son qoyacaq və Azərbaycanın milli qəhrəmanı olacaq. Əlif Hacıyev 1970-ci ildə məktəbi bitirərək Xankəndi şəhərində sürücülük peşəsinə yiyələnir. 1971-ci ildə isə ordu sıralarına çağırılır, hərbi xidmətini Minsk şəhərində çəkir. 1973-cü ildə ordudan təxris olunaraq Xankəndi avtonəqliyyat müəssisəsində sürücü işləyir. Əlif Hacıyev SSRİ Daxili İşlər Nazirliyinin Frunze adına xüsusi orta milis məktəbini bitirərək təhsilini SSRİ Daxili İşlər Nazirliyinin akademiyasında davam etdirir. 1974-1984-cü illərdə Belarusiya Daxili İşlər Nazirliyinin və Azərbaycan SSRİ Dağlıq Qarabağ Muxtar Vilayətinin daxili işlər orqanlarında müxtəlif vəzifələrdə çalışır. Gələcək həyat yoldaşı Qalina xanımla da Belarusiyada tanış olur. 1984-cü ildə Belarusiyadan yenidən Xocalıya qayıdır. Sahə müvəkkili kimi çalışır. Qısa zaman ərzində o, Xocalı cəmaatının rəğbətini qazanır. Xocalı sakinləri onun qanunsevər bir insan kimi tanıyır. O vaxtlar Dağlıq Qarabağ Muxtar Vilayətində ermənilərin uzun müddətdən bəri gizli millətçi mərkəzi fəaliyyət göstərirdi. Bu mərkəzə gizli yollarla küllü miqdarda vəsait silah-sursat daxil olurdu. Əlif Hacıyev bu millətçi mərkəzin fəaliyyətini qorxub çəkinmədən ifşa edir. Bu isə ermənilərə xoş gəlmir, onları narahat edir. Çünki get-gedə Əlif Hacıyev onlar üçün böyük təhlükəyə çevrilirdi. Buna görə də Əlif Hacıyevi hansı vasitə ilə olursa olsun aradan götürmə planlarını cızmağa və bunu həyata keçirməyə çalışırlar. Nəhayət, saxta ittihamlarla onu şərləyərək günahlandırırlar. Güya, rüşvət alması ilə bağlı Dağlıq Qarabağ Muxtar Vilayətinin prokurorluğunda cinayət işi qaldırılır. Saxta faktlar əsasında qaldırılmış cinayət üzrə aparılan istintaq 9 ay çəkir və qəhrəmanımız 10 il həbs cəzasına məhkum edilir. Yaxınlarının sözlərinə görə, Əlif Hacıyevi tutmaq üçün onun arxasınca 5-10 adam gəlmir. Bütün binanı mühasirəyə alırlar və Əlif Hacıyevin arxasınca BMP, pulamyotla, tankla, topla gəlirlər. Hakimin verdiyi ədalətsiz hökm onu Şuşa həbsxanasından tutmuş, uzaq Sibir həbsxanalarına qədər aparıb çıxarır. 1987-ci ildə Əlif Hacıyevin məhkəmə işinə yenidən baxılır və 10 il həbs cəzası 6 ilə endirilir. Sibirdə 4 il həbs cəzası çəkir. Bir az sonra isə o tam bəraət alaraq azadlığa buraxılır. Əlif Hacıyev bəraət aldıqdan sonra 1990-cı ildə yenidən Xocalıya qayıdır və ermənilərə qarşı mübarizəsini daha da sərtləşdirir. Yaxınları ona nə qədər Xocalıya getməməsi üçün yalvar-yaxar etsələr də, ermənilərin ondan yanıqlı olduğunu desələr də, qəhrəmanımız dediyindən dönmür. Xocalıda böyüdüyünü və bu torpaqlar üçün vuruşacağını bildirir. Beləliklə, Dağlıq Qarabağ üzrə Təşkilat Komitəsində, Qarabağa Xalq Yardımı Komitəsində fəaliyyət göstərərək
erməni millətçilərinə qarşı mübarizəsini yenidən davam etdirir. Bu o vaxtlar idi ki, artıq Dağlıq Qarabağda ermənilərin öz başınalıqları daha böyük faciələrə səbəb olmuşdu. O, 1990-cı il dekabrında daxili işlər orqanlarına qəbul olunaraq Xocalı Təyyarə Limanı Xətt Daxili İşlər Bölməsinə rəis təyin edilir. Eyni zamanda Xocalı Aeroportunun komendantı idi. Yaxşı işinə görə 1991-ci ilin dekabrında ona mayor rütbəsi verilir. Məhz Əlif Hacıyevin əzmkarlığı təşkilatçılığı nəticəsində 1991-ci ilin martın sonlarında Xocalı aeroportu erməni millətçilərinin nəzarətindən tamamilə çıxaraq Azərbaycan hüquq mühafizə orqanlarının tabiçiliyinə keçir. Ermənilər üçün bu faciə sayılırdı. Qeyd edək ki, o vaxta kimi Xocalı aeroportunda heç bir azərbaycanlı işləmədiyindən ermənilər istədikləri qədər silah-sursatı gətirib Dağlıq Qarabağın ərazisinə yığırdılar. Xocalı aeroportunun strateji əhəmiyyətini başa düşən ermənilər aeroportu zor gücü ilə ələ keçirməyə çalışırlar. Bunun üçün Xankəndindən içərisində 100-ə yaxın erməni döyüşçüsünün olduğu 2 avtobus gəlir. Quldurlar aeroportu mühasirəyə alır və axşam saat 10-a kimi oranı boşaltmaq üçün azərbaycanlılara vaxt verirlər. O zaman aeroportda növbədə cəmi 30-a yaxın əməkdaş var idi. Aeroportu əldən verməmək üçün Əlif Hacıyev siyasət işlədir. Aeroport binasındakı otaqların birində səs gücləndiricinin qarşısına keçir və əmir verir ki, filan batalyon filan cəbhəyə, filan batalyon filan cəbhəyə və s. keçsin. Ermənilər elə başa düşür ki, burada azərbaycanlılardan ibarət böyük bir polk var. Buna görə də aeroportu tərk etmək məcburiyyətində qalırlar. Əlif Hacıyev erməniləri çox gözəl tanıyırdı. Həm də Sovet Millisi sıralarında çalışdığından ermənilərin silah bazalarının hansı səmtdə yerləşdirdiyini bilirdi. Həmin dövrdə silah anbarlarının dağıdılması, uzaq mənzilə vurulan topların yerlərinin təyin edilib götürülməsi məhz Əlif Hacıyevin təşkilatçılığı sayəsində həyata keçirilirdi. Ermənilərlə mübarizə Əlif Hacıyevin onların gözündə güclü və yenilməz düşmənə çevirir. Vəziyyət o həddə çatır ki, ermənilər onun başına 1 milyon pul qoyub ölümünü sifariş verirlər. Dəfələrlə Əlif Hacıyevə qarşı sui-qəsd təşkil edilir. Əlif Hacıyevin maşınına Xankəndində mina quraşdırsalar da, qramtamyot, snayperdən istifadə edərək onu öldürmək istəsələr də, istədiklərinə nail ola bilmirlər. Buna görə də düşmən çox çalışırdı ki, onu Xocalı aeroportunun komendantlığından çıxarıb başqa vəzifəyə aparsın. Amma buna da müvəffəq olmurlar. Ona Moskva şəhəri üzrə komendantın birinci mavini təklif etsələr də, Əlif Hacıyev getmir. Döyüş yoldaşlarının dediyinə görə, Əlif Hacıyev girov götürülən ermənilərə qarşı heç vaxt qəddar davranışa icazə verməz, bizim əsir və girovlarla dəyişdirildiyi günə qədər onlara zamin durarmış. O, insanlığa sığmayan hərəkətləri qəbul etmirdi. Azərbaycana qanıyla, canıyla bağlı olan Əlif Hacıyev həmişə döyüş yoldaşlarına deyərmiş ki, Xankəndinə Azərbaycan bayrağını taxsam, ölsəm də dərdim olmaz. Tabiçiliyində olan əskərlər heç vaxt onun bir sözünü iki etmirdi. Qəhrəmanımız döyüşə gedərkən silah yoldaşlarına məsləhət görürmüş ki, döyüşə gedəndə heç vaxt fikirləşməyin ki, öləcəm, fikirləşin ki, öldürəcəm. Bir dəfə hadisələrin qızğın vaxtında qəhrəmanımız 366-cı alayın rəhbərliyi ilə danışığa gedir. Döyüş yoldaşlarına da tapşırıq verir ki, kənardan görsəniz ki, onlar məni əsir götürürlər, məni güllələyin, qoymayın ermənilərə girov düşüm. Xocalı faciəsi baş verməmişdən əvvəl o, ermənilərin dinc əhaliyə hücum edəcəyini bilirdi. Xocalının blokadaya düşdüyü vaxtda dəfələrlə blokadanı yararaq əhaliyə yemək gətirir, mümkün olduqca milis işçilərinin silahlanmasına çalışırdı.
Faciye baş verəndə Əli Faciyev və dəstəsi səhər saat 5-ə qədər azğınlaşmış rus hərbiçiləri və erməni yaraqlıları ilə vuruşur. Döyüşlər qeyri-bərabər qüvvələr arasında geçsə də, qəhrəmanımız qanlı döyüşdə misilsiz qəhrəmanlıqlar göstərir. Dəstəsi ilə birgə tanka, BTR-ə qarşı avtomatla vuruşur. Bir dəstə dinc əhalini Ağdamın Şelli kəndinə tərəf təhlükəsiz yerə çıxarır və bir daha geri dönərək yenidən döyüşə atılır. Avtomatın darağını dəyişərkən düşmən gülləsi Qarabağ cəngavərinin qəlbinə sancılır. Ölümündən bir neçə gün sonra Əli Faciyevin tabutunu Bakıya gətirib Şəhidlər xiyabanında dəfn edirlər. Milli qəhrəmanın özündən sonra iki qız övladı, Zərinə və İradə, bir də ürəklərə həkk edilən adı, şərəfli ömür yolu qalır.